Biz müxtəlif elektromobillərlə tanış olmuşuq. Ən sürətlisini də sürmüşük, ən əl çatanına da toxunmuşuq və ailə elektromobilləri ilə bir tanışlığımız olub. Amma bu elektromobil həm güclüdür, həm sürətlidir, həm uzun məsafə qət edir, həm də bahalıdır. Bu, elektrik avtomobillərinin dünyasının Rolls-Royce'udur. Rolls-Royce Spectre. Deməli, bu avtomobilə baxanda biz nə görürük? Böyük bir ölçüdə bir avtomobildir və Rolls-Royce'un digər modellərini də yadınıza salır. Amma Rolls-Royce'un digər modellərindən fərqli olaraq bu avtomobil tamamilə ayrı bir ruh üzərindədir. Çünki bu elektrikdədir və eyni platformada Rolls-Royce Cullinan və Phantom da var. Bu avtomobilin ekskluzivini göstərən onun birinci giriş açarıdır. O, dəri ilə örtülüb. Və həmçinin bu açarın üzərində başqa yazılar yoxdur. Burada yalnız belə Wi-Fi işarəsi, 2 dənə düymə və Rolls-Royce yazısı var. Bu, varlı adamların öz aralarında istifadə etdiyi koddur. Bizdə olan versiya 2 rəngdən ibarətdir. Damı artıq başqa rəngdir. Gövdə rəngi tamamilə fərqlidir və ekskluzivliklərdən biri məhz burada 23-lük təkərin olmasıdır. Bu təkərlər yeri gəlmişkən ölçü və dizayn olaraq opsiya olaraq seçilir, yəni buna ayrıca pul ödəmək lazımdır və ənənəvi, biz onu rus dilində fişka və ənənəvi fərqləndirici bir element məhz bu Rolls-Royce yazısındır. Onun içərisində bir xüsusi çəki daşı var və təkərin necə olmağından asılı olmayaraq həm parking rejimində, həm də sürüş rejimində Rolls-Royce yazısı eyni cür asılı vəziyyətdə qalır. Avtomobilin ön hissəsində gündüz hərəkət fənərləri və uzaq və yaxın vuran işıqlardır. Bunda üzərində Rolls-Royce yazılıb. Radiator barmaqlığı var, amma bu radiator barmaqlığı hal-hazırda hər hansı bir funksionallığı daşımır. Çünki bu xüsusi elektromotor və batareyaların üzərində gedən ultra lüks bir avtomobil. Bəli, Rolls-Royce ultra lüks segmentinə aiddir və bu segmentdə o təkdir. Məntiqlə Rolls-Royce deyir, əgər səndə S-Class varsa və sən daha yuxarı özünü hiss etmək istəyirsənsə, 7-ci seriyaya keç. Yoxsa əgər bundan da yuxarı bir zirvə fəth eləmək istəyirsənsə, o zaman Spectre səni gözləyir. Bir çoxlarını sual maraqlandırır. Görəsən kapotun altında nə var? Çünki Spectre'ın həqiqətən kapotu ən böyük kapotlardan biridir. Amma burada mühərrik yoxdur. Bizi burada gümüşü rəngdə bir panel qarşılayır. Və salam, bu bizə onu xatırladır ki, sən Rolls-Royce sürürsən. Sən kapotla nə işin var? Və bu həm də bizə xatırladır ki, sən Rolls-Royce'un sahibisən. Rolls-Royce və Spectre yazısı. Yəni, digərlərinə fərqli olaraq burada hər hansı bir elektromotor yerləşdirilməyib və ya hər hansı bir bagaj yerinə də malik deyil. Təsəvvür ki, bu boyda boşluqda həm də əlavə bir bagaj yeri kimi də ola bilər. Və kapotu açanda təbii ki, bizim bu kabusumuz və ya ruhumuz və ya qostumuz, nə deyirsiniz deyin, o burada itir. Və bunu yeri gəlmişkən bilirsiniz də oğramaq mümkün deyil. Yəni, götürsən, itir. Bu günlərdə qostu çəkəndə təbii ki, onun alt hissəsində olan səs boğucunun başlıqlarına toxunmuşduq. Bu da elektrik olduğuna görə də heç nə yoxdur. Amma görün nə qədər minimalistik bir dizayn var. Söhbət arxa fənərlərdən gedir. Fənərlərin rəngi belə xüsusi seçilmiş bir rəngdir. Yəni burada bu avtomobili alan adam statuslu adamdır. Bir mənalı olaraq bəzən bir sual verirlər. Yəni bu avtomobilə bu qədər pul, yəni söhbət yarım milyon dollara qədər olan puldan gedir. Verməyə dəyərmi? Əlbəttə dəyər. Çünki sən burada elə elementlərə toxunursan ki. Rolls-Royce Spectre-da əsas məsələlərdən biri nədir? Bu avtomobildə klassika ilə innovasiyanı birləşdiriblər. Yəni biz avtomobilin içərisində oturanda o innovasiyanı da görmüş olacağıq. Misal üçün, arxa bagaj. Burada bagajın litrajı önəm daşımır, çünki bunun içərisi tamamilə çox qalın, məxmər bir xalça ilə örtülüb. Yəni sən burada premium məhsullarını daşıyacaqsan. Yəni sən nəsə bahalı bir şey almısansa, həyat yoldaşı və sevgili və özü və valideynlərə fərq eləməz uşaqlarına onu burada daşıyacaqsan. 2.
Bunu bura qaldıranda yapışır qalır orada. Yəni sən özü plebey kimi aparmırsan. Allah bir yan bu nə? Belə şey yoxdur da burada. Yəni çox səliqəli hər şey quraşdırılıb. Burada enerji mənbəyinə qoşulma da var və hoppa, bu çox qəşəngdir bax. Çox sadədir də. Bunu Rolls-Royce-dan aşağı kateqoriya avtomobillər niyə etməyiblər ki? Yəni maqnitdir də qardaşlar. Yəni bunu mən niyə plebeyə oxşadırsan da? Və bu maşının çəkisi 3000 kiloqramdır və dünyanın ən səssiz avtomobillərindən biridir. Amma biz onu salona oturanda hiss edəcəyik. Amma salonda o qədər xırda elementlər var ki, onlar xüsusi işlənilib və bu avtomobili əldə edən şəxsin statusuna uyğun olaraq işlənilib. Phantom, Ghost, Cullinan hər birində qapı elə dizayn olunub ki, sən bu avtomobilə əyləşəndə açılsın və sən rahat sürətdə əyləşəsən. İki məqamı diqqət etməyinizi istəyirəm. Bir, yenə də ənənəvi çətir gizlədilməsi var. İndi belə buludlu hava şəraitidir. Biraz bundan öncə yağış yağmışdı. Yerinə düşür. İki, bax bu xət var ha. Tikiş yox, bax bu onun yanındakı xət. Bu sırf olaraq ayrıca komplektasiyadır. Yəni bunun üçün ayrıca pul ödənilir. Bax bu rəng əlavə pul deyil, bu bazadadır. İçərisində, yəni bu rəngdə alırsansa salon belə olur. Bunu ayrıca sifariş etməyə ehtiyac yoxdur. Amma bu xətdir, hansı ki bu xət həm də bu xəttin davamıdır. Digər Spectre-da da eyni cür idi. Burada belə xətt çəkilib ha. Bunu mən sizə Ghost'da da göstərmişdim. O əllə xüsusi işlənilmiş, yəni xüsusi fırça ilə işləmiş bir rəssam var. O özü ayrıca bu xətti çəkir, yəni avtomat çəkmir. Və həmin xəttin sanki davamı kimidir. Buna görə siz əlavə pul ödəyirsiniz. Və başqa bir məqam, siz avtomobilə əyləşəndən sonra sadəcə əyləci basırsınız və qapı bağlanır. Maraqlı məqamlardan biri, bu avtomobildə başqa bir komplektasiya var. Məsələn, damın ulduzlu olması artıq bazada var. Bu Spectre-da bazada var. Siz Spectre alanda kainata mesaj göndərirəm ki, Spectre alasınız. Onun damında bax bu ulduzlu səma olacaq. Amma əlavə opsiya ilə həmin o səmanı, yəni Star Headlights qapılarda da etdirə bilərsiniz. Əlavə olaraq, məsəl üçün, biz burada nə yazısı görürük? Spectre və Süd yolu qalaktikası. Bu da əlavə ödənişdir. Yəni, baza komplektasiyasını alanda bu olmaya bilər. Əgər biz avtomobildə keyfiyyətdən danışırıqsa, heç bir avtomobildə görmədiyimiz məqam, bax bu çeviricilər var ha, hər biri dəri ilə örtülüb. Yəni, hətta dəridə tikişin izini belə, yerini belə görmək mümkündür. Ağac, metal, alüminium, yüngül plastiklər, çox keyfiyyətli plastiklər, saplardan istifadə olunur. Həmçinin buradakı içəri işıqlandırılmalar, düymələr ki, eyni şeyi Ghost'da da göstərmişdik. Bu düymələrin hər biri həm də sensordur. Bunlar haqqında əlavə məlumat verəcəm ki, bəs innovasiya bunun harasındadır? Və sizə maraqlı bir məlumat verim. Bu avtomobil dünyanın ən səssiz elektrik avtomobillərindən biridir. 3000 kiloqramdır və bunun səssizliyinin çəkisi 180 kiloqramdır. Yəni ona görə bu qapılar belə ağırdır. 3000 kiloqramlıq avtomobilin 180 kiloqramı məhz səs izolyasiyası ilə bağlıdır. Maşını işə salanda xüsusi səs eşidirik. Bu səsi həm də avtomobili idarə edəndə eşidirik. Avtomobil idarə edəndə önə getmə səsi ayrıdır, arxaya vermə səsi də ayrıdır. Onlar ayrıca bəstələnmiş musiqilərdir. Bunu avtomobili idarə edəndə sizə eşitdirməyə çalışacağım. Ön alətlər panelində biz nə görürük? Biz gücü görürük sol tərəfdə və onun ən maraqlı tərəfi həmin o güc şkalası hərəkət edən zaman kölgədir. Mərkəzdə bizim sürətimizi göstərir və sürətdə gedən zaman yenə də bu qalaktikanın elementləri, ulduzların şəklini görürük. Sağ tərəfdə isə avtomobilin qət edə biləcəyi məsafəni görürük. Avtomobil 500-dən çox at gücünə malikdir və tam şarjda 418 kilometr məsafə qət edir.
Mərkəzdə isə bizə BMW-dən tanış olan, 7-ci seriyadan tanış olan alətlər panelidir ki, həm bir əsas alətlər panelini belə istədiyimiz yerdə saxlamaq üçün istənilən formada yerini dəyişə bilirik. 2, mərkəzi konsolda bax bu dəri ilə örtülmüş şaybə vasitəsilə istədiyimiz yerə gedə bilərik və bunun da UX dizaynı kifayət qədər maraqlıdır. Hər panelin üzərinə keçdikdə orada kiçik bir kölgəni görmüş oluruq. Apple CarPlay, Android Auto, YouTube, Spotify və digərlərini də dəstəkləyir və həmçinin burada Rolls-Royce ID var. Rolls-Royce ID nədir? Onun üzərinə vuranda burada artıq mənim adımı görürsünüz. Əgər mən telefonuma Rolls-Royce'un özünün appini yükləyəndə həm appdən avtomobilin vəziyyətini idarə edə bilirəm. Havalandırma olsun, şarj olsun, multimedia olsun və digər şeylər olsun. Bütün bunların hamısını buradan idarə edirsən. Yəni avtomobilin sahibi kimi hərəkət edirsiniz. İkinci maraqlı bir məsələni mən sizə göstərmək istəyirəm. Bunlardan biri də avtomobildə ətrafı yazan drive recorder deyilən bir şey var. Yəni ətrafda olan baş verən hadisələri və ətrafda olan sürüş zamanı görünən nələr varsa hamısını yaza bilirsən. Avtomobildə displeydən giriş, bunların rənginin dəyişdirilməsi, təbii ki, bunlar hamısı standart var. Bunu heç deməyə ehtiyac yoxdur və keçirik orta panelə. Burada hansı ki Ghost'da da göstərmişdim. Piano tipli alətlər panelidir, amma burada nədir? Burada həm də sensordur. Bu düymələr təkcə 90 FM 1-də olsun, 90 FM 2-də olsun, 90 FM 3-də olsun, 3 dənə 90 FM olsun, 3-ü də bu düymələrdə olsun. Onun üçün deyil. Siz hər hansı bir funksionallığa daxil olursunuz, avtomobilin şassisinin idarə olunması ilə bağlı, oturacaqların vəziyyəti ilə bağlı. Daha sonra bu düyməni basıb saxlayaraq yaddaşa verirsiniz. Və artıq siz avtomobilə əyləşəndə, tutaq ki, 1-ə vermişsiniz ki, məni evə apar, vurur və naviqasiya qurulur. 2-də vurmuşsunuz ki, radiodur, 3-də oturacaqların soyudulmasıdır və s. Hamısı bu düymələrə vurursunuz. 8-ci isə bunu basıb saxlayırsınız və artıq bizim kabusumuz oradan çıxacaq. Və burada da biz sükan qızdırıcı, oturacaqların qızdırılması və soyudulması, kondisionerin gücü və s. bunların hamısını görürük, bilirik. Burada adi bir şeydir. Amma burada havanın temperaturu ilə bağlı bir göstərici yoxdur. Rolls-Royce Spectre sürənlər temperaturu özlərinə uyğun formada sadəcə o retro style dediyimiz, yəni köhnə style dediyimiz üslubda nizamlanıb. Yəni heç bir şey yoxdur, temperatur dərəcəsi yoxdur. Onu özünə uyğun olaraq nizamlayırsan. Və burada da təbii ki, çöldə gələn havanın filtrlənməsi, burada çox yüksək keyfiyyətli filtrlərdən istifadə olunub. Hər biri var. Başqa bir məqam, bu düyməni basırsınız və səs komandası gəlir. Yəni sənə asistant, personal asistant deyək və bizə ekranda nə peyda olur? You can set how you want to activate further assistance in this menu. You can either access them by saying their respective activation word or by long pressing the microphone button on your steering wheel. Ecstasy peyda olur. Cahandarla danışanda deyir ki, bəlkə də ən çox oydu dediyimiz videolardan biridir. Bir də burada bir şey var. Deyən görüm. Oydu. Necə açılır o? O dəqiqə bilinir ki, mənim Rolls-Royce'um yox. Pencəyinizi və hər hansı bir asılqandan asmaq istədiyiniz şey varsa. Bu da metal başlıqdadır. Təbii ki, alt hissədən başlayanda, aşağı hissədən başlayanda biz burada nə görürük? Burada çox qalın bir xalça görürük. Yəni, bu sadəcə ayaqaltı deyil. Bu təmiz bir xalçadır. Səssizlikdə təbii ki, rol oynayır və rahatlıqda böyük bir rol oynayır. Nə görürük? Ağac işləmə görürük. Buradan çox maraqlıdır ki, pəncərəni də buradan aça bilirik. Səs sistemi də buradadır. Bu kupedir. Və bu arada onu deyim ki, Spectre həmişə kupe olaraq qalacaq. Yəni, bunun sedanı da yoxdur, bunun crossoveri də, SUV-si də yoxdur. Bu yalnız kupedir. Və 2030-cu ilə qədər Rolls-Royce bütün segmentlərində elektrikə keçəcək. Amma bu Spectre tipli olacaqmı, yoxsa adları Spectre tutaq ki, SUV-yə uyğun olması və digər olacaqmı, hələ bir məlumat yoxdur. Amma Spectre başlanğıcdır və bu dünyanın ən bahalı elektrik avtomobilidir. Ən yaxşı elektrik avtomobilidir. Güc, məsafə, burada təbii ki, sürdükcə mən sizə məlumatlar verəcəm, amma arxada kupedə oturanlar üçün heç kimə belə bir şey rahatlıq verilməmişdir. Hava vurucularını, arxa hava vurucularını arxada oturan sərnişin özü buradan nizamlaya bilir. Oturacaqların burada qızdırılması da var, soyudulması yoxdur və yenə də hava vurucularını bax bu cür buradan temperaturu nizamlaya bilirik. Əlavə olaraq stəkan qabıdır və əlavə olaraq 201'li, 100BC'li bir
cibdir, dirsəki altında və kupedə arxada oturmaq o qədər də rahat olmaz, düşünürük də. Mən sizə bir şey deyim, Spectre-da arxa oturacaqda kupedə əyləşməyə qismətinizdə varsa, bu deməkdir ki, bir gün qabaqda da oturacaqsınız. Burada hər şey o qədər incə hazırlayıblar ki, hətta dönmə işığının tıqqıltı səsi belə estetikdir. Artıq avtomobilə mindikdən sonra bir çox şeyləri özümüzə uyğunlaşdırmışıq və yolumuzu davam edirik. Bir, bu avtomobil dünyanın ən səssiz avtomobilidir. Səssiz xalça düşüncəsi məhz burada da işləkdir. Səs fikrin. Sanki bir orkestr skripkada start vəziyyətində dayanıb belə. Simfoniya başlasın deyə. Yəni sanki belə eliblər ki, bu simfoniyadır və bu cür avtomobili idarə edəndə onun səsi necə ola bilər? Baxın, elektrik avtomobillərində əslində səs olmamalıdır. Amma təbii ki, piyadalar, digər hərəkət iştirakçıları bu səsi duymalıdırlar deyə ona elə belə sadəcə batareyanın o səsi kimi əlavə etmirlər. Ora bir musiqi əlavə olunur. Məsələn, 7-ci seriyada bu musiqini Oscar mükafatlı Hans Zimmer yazır. Burada da eyni cür Rolls-Royce-da, Goodwood-da işləyirlər, musiqi bəstələnib. Daha doğrusu, nə qədər deyə bilərik bu musiqi bəstələnib? Onda belə çıxır ki, bu batareyanın musiqisidir. Sanki bir konsertə başlayırıq və sanki bir ruhun, kabusun, o belə filmlərdə olur belə, nəsə keçir hava, məhz odur. Bu avtomobil həm də sürətlidir. 577 at gücü var. 3000 kiloqram və 577 at gücü. Bu çox böyük güc deməkdir. Həm də rahatlıq deməkdir. Yəni sən bu avtomobilin sükanı arasında yəni belə barmağının ucu ilə belə sürə biləcəyin bir avtomobildir. Burada B düyməsi var. Baba burada bir B düyməsi var. Biz B düyməsini vuranda rekuperasiyanın gücü artır və biz avtomobili tək ayaqla da idarə edirik. Yəni özü əyləcləyir, özü dayanır. Mən elektrik avtomobili necə olar bu? O qədər səsli. Rekuperasiyadan qazanırsan. Bu avtomobil 418 kilometr məsafə qət edir. Bu avtomobil 418 kilometr məsafə qət edir. Hal-hazırda bizə 381 kilometrlik məsafə qalıb. Kondisioner qoşanda mənfi 10 kilometr verir. Əgər 100%lik enerji yığarsa, bu avtomobil hal-hazırdakı temperatur 14.5 temperaturla 410 kilometr məsafə verir. Bu avtomobilə niyə bu qədər kilometraj verilib? Baxın, əslində 418 kilometr Rolls-Royce sürən üçün az məsafə deyil. 2. Rolls-Royce sürənlər hamının istifadə etdiyi, hamının getdiyi elektrik yükləmə məntəqələrində avtomobilini saxlamayacaqlar. Deməli, Rolls-Royce'un özünün müştərilərini yaxşı tanıdığına görə bilirlər ki, bu müştərilər daha çox avtomobili evlərində enerji mənbəyinə qoşurlar. Bu da deyir ki, faktiki olaraq 418 kilometr mənə kifayət eləyir ki, mən bu avtomobili rahat formada sürüm, lazım olan nöqtələrə gedim, biraz hava atım, statusumu bildirim, daha sonra nə edeyim? Qayıdım yenə evimə və ya villama bu avtomobili elektrik mənbəyinə qoşum. Və yəni artıq biz rekuperasiyadan gedirik və dayandırır. Məsələn, rekuperasiyanı tamamilə söndürsən, maşın gedəcək, çox az sayda enerjini yığacaq və bu daha güclüsünü yığsan, qurduq, daha artıq. Bax, indi yüngül gedir. Yəni bizim hər hansı bir korreksiya eləməyimizə ehtiyac yoxdur. Amma səs ləzzət elə deyə, səs izolyasiyası heç. Bir motorun səsi var, bir də orada bir skripkanın səsi var, elə bir orkestrin səsi var. Mən bilmirəm, izləyicilərimiz bunu çox belə eşidə bilər, yoxsa biz çalışacağıq ki, bu səsi eşitdirək. Çox belə fərqli bir şey oldu. Sual verirsə ki, Tural, sən bu maşını alardın mı? Mənim yarım milyonum olsa əlbəttə alardım. Yəni, düşünməzdim. Artıq
digər istehsalçılar deyil də. Yəni Rolls-Royce özünə, yəni özünün belə dünyasında rəqibi yoxdur. Rolls-Royce ümumiyyətlə arxaya baxmır ki, arxadan kim gəlir digər istehsalçılardan. Yəni zirvədə təkdir və özü ilə yarışır. Və deyir ki, mən bu klassikanın içərisində nə qədər innovasiya verə bilərəm? Və ən maksimum innovasiyası nədirsə, onu da verir. Və sən sadəcə bu sürüşdən zövq alırsan. Bir şey deyim, yəni bu avtomobilə əyləşdiyin zaman düşüncən nədir? Yəni mən bundan sonra başqa avtomobilə minə bilərəmmi? Maşının idarə etməsi, yəni o yolu tutması, yəni sən nə qədər əyməyə çalışsan da o düzəldir onu. Yəni deyir ki, qardaş, sən nəyə əyirsən? Vay. Çox fərqli maraqlı hisslər var. Hə. Bax sən özün elektrik sürmüsən də, test etmisən, düzdür? Orada yaşadığın hisslərlə bunun yaşadığın hisslərin arasında fərq var. Rolls-Royce'un hissləri tam fərqli. Bax mən gündəlik olaraq elektromobil sürürəm. Bəli. Düzdür? Yəni bu təcrübəni vermir. Çox fərqlidir ya. Bu arada Goodwoodda bu maşının özünü belə trekdə çox sürətlə yarışdığı yarışmalar da var. Yəni təsəvvür etsən də Rolls-Royce yarış keçirdir. Amma orada Rolls-Royce'lar yarışır ha. Bahalılıq. Yəni ki, onu deyirəm də, yəni Rolls-Royce heç vaxt baxmır ki, mənim arxamdan kim gəlir. Qabaqdayam. Mən burada daha yaxşı oluram da. Yəni hər dəfə daha yaxşı təcrübə yaşadıram. Yəni dəridən tut, idarə etmədən tut, yaşatdığı təcrübədən tut, hər şeyə qədər fərqlidir. Bu tamamilə fərqli bir maşındır. Bəli, bu niş maşındır. Yəni bunun alıcısı dünyada tutaq ki, 100 nəfər, 200 nəfərdir. Amma mən xoşbəxtəm ki, yeri gəlmişkən bu avtomobili test edirəm və onun sükanı arxasındayım, ona toxunuş edirəm. Bunu təkcə sərgidə görməmişəm və ya hansısa bir videoda görməmişəm. Və kimsə deyəndə ki, Spectre-ı sürüb təcrübəsini videoda bölüşəndə deyirəm ki, bunu düz deyir. Yəni bu maşında bu var. Yəni biz ətrafda səs eşitmirik. Yəni səs o qədər təmiz gəlir ki, biz burada səs yazma studiyası qoya bilərik. Yəni bu nə səsdir? Biz çalışacağıq o səsi təmiz sizə eşitdirək ki, duyasınız ki, maşın nə yaşadır bizə, nələr hiss elətdirir. Amma bundan öncəki videoda dediyim kimi xəyallarınızı yüksəkdə tutun. Görüşərik, qismət olsa.